Avropadakı siqaret qiymətlərindən sonra dostlar söz vermişdim ki sizə Avropada, yəni söhbət Polşadan gedir, minimum əmək haqqından danışacağam. Minimum əmək haqqı ilə necə dolanmaq olar, nələr almaq olar, bu mövzudan sizə 3 dəqiqə ərzində danışmağa çalışacağam dostlar. İlk öncə Polşada minimum əmək haqqı 4000 zlot civarındadır. Bu aşağı və yuxarı düşə bilər 100-200 beləncəyinə. Amma eşitdiyimə görə son məlumatda 4000 zlotdur. 4000 zlot 862 euro, 1500 civarında manat eləyir. Amma nəzərə alaq ki, 500 manat, 240 min zlot civarında kirayə verəcəksən, bu bir o qədər də sərf eləyən qiymət deyil. Amma nəzərə alaq ki, Azərbaycanda minimum haqqı 240 manatdır, ya 300 manatdır eşitdiyimə görə. Amma normalda insanlar bu əmək haqqını işləmirlər. Demək, Avropada da, yəni Polşada da insanlar, hər gələnlər, yəni minimum əmək haqqı almır. Normalda 5000, 6000, 4500 zlot belə minimumu olur. Ona görə də, yəni, və Avropada fəhlə işləri, fiziki işlərdə daha çox maaş verirlər. Çin məsələsi menecerlərə falan. Ona görə də dostlar, Azərbaycandan gələndə qorxmayın ki, mən fəhlə işləyəcəm, az maaş alacağım. Yox, burada fəhlələr daha çox maaş alır. Hansı ki, tikinti şirkətlərində işləyənlər falan, bəsməkanlar, ambarda yük daşıyanlar. Karoçi, 4000 zlot, belə deyim də, 1500 manat Avropa üçün çox az maaşdır. Amma dolanmaq olar. Necə dolanmaq olar? Borcun olmayacaq, sığortun olacaq, həkim pulsuz olacaq. Həftə sonları 6 bazar. Əgər tutaq İtaliya getmək istəyirsən, Almaniya getmək istəyirsən, bəzən 5 euro, 10 manata, 7 manata, bəzən Almaniya, Berlinə 50 sentə, yəni 70 qəpiyə belə təyyarə uçuşları olur. Bunlar reklam məqsədlidir. Yəni normalda 20, 30, 40, 50 euroya. Hətta bu pulla Avropaya gedib, məsələn başqa ölkələrə gedib 2 gün, 1 gün, 3 gün gəzə bilərsən, gedib Fransada şam yeməyi eləyib qayıda bilərsən, bunu ayda bir dəfə eləyə bilərsən, 2 dəfə maksimum. Sözümün cavabındadır ki, dostlar, az maaşdır, amma dolanmaq olar. Əgər siqaret çox çəkmirsənsə, içki çox içmirsənsə, həftə sonları klublarda pulu dağıtmırsansə, normal dolanmaq olar. Sözümün cavabından ibarətdir. Heç nə dostlar, bu qədər 2 dəqiqə 30 saniyəcə söhbətimizi yekunlaşdırdıq, 3 dəqiqə nəzərə almışdım. Əgər baxırsınızsa, belə videoların maraqlı ardını gəlmək istəyirsinizsə, zəhmət olmasa abunə olub, şərh yazmağı unutmayın. Və Azərbaycanda hal-hazırda nə qədər maaş alırsınız, zəhmət olmasa kommentariyaya bildirin.